Bu isə meyvə və tərəvəz istehsalı ilə bağlı yeni məhsələrin yaradılması istiqamətində Azərbaycanla birgə layihələr üzərində işləyir. Bunu Rusiya Federasiyasının İqtisadi İnkişaf Naziri Aleksey Ulyukayev deyib. Onun sözlərinə görə hazırda Türkiyə və Azərbaycanla meyvə və tərəvəz istehsalı ilə bağlı yeni birgə müəssisələrin, o cümlədən logistik mərkəzlərin, anbarların yaradılması üzərində iş aparılır. Qeyd edək ki, Rusiya Federasiyasının prezidenti Vladimir Putin qərb ölkələrindən kənd təsərrüfatı məhsullarının, xam mal və ərzağın bəzi növlərinin idxalının qadağan olunması ilə bağlı fərman imzalayıb. Daha sonra Rusiyanın kənd təsərrüfatı naziri bəyan edib ki, Rusiyaya meyvə və tərəvəzin tədarükündə Azərbaycanla yanaşı Özbəkistan, Tacikistan perspektivli ölkə hesab edilir. Azərbaycanda yanacağın keyfiyyəti ilə bağlı problemlər hələ də qalmaqdadır. Bu barədə bugün keçirilən avtomobil yanacağı sahəsində standartların uyğunlaşdırılması adlı seminarda məlumat verilib. Ona görə də ölkədə istehsal olunan yanacağın Avro 4 standartına uyğunlaşdırılması istiqamətində işlərə start verilib. Yanacağın keyfiyyəti ilə bağlı problemlərə əsasən bölgələrdəki yanacaq doldurma stansiyalarında rast gəlinir. Standartlaşdırma Metrologiya və Patent üzrə Dövlət Komitəsinin apardığı müşahidələr bu nəticəyə gəlməyə əsas verib. Amma komitə rəsmilərinin sözlərinə görə ötən illərlə müqayisədə sürücülərə satılan benzinin keyfiyyətində xeyli irəliləyiş var. Hazırda Azərbaycana idxal olunan və ölkədə istehsal olunan yanacağın keyfiyyəti normaldır. Azərbaycan Respublikasında həm də yanacaq istehsal yanaşı xarici ölkələrdən də idxal olunur yanacaq və həmin idxal olunan yanacaq, yanacağın keyfiyyəti Avro 4 standartlarına uyğundur. Azərbaycanda istehsal edilən yanacağın Avro 4 standartına uyğunlaşdırılması üzərində də bir daha deyirik, iş gedir. Standartlaşdırma İnstitutunun SAKAR-la bağladığı müqaviləyə əsasən yeni tikilən neft ayırma zavodunda istehsala aid standartların yaradılması üçün işlər aparılır. Artıq ona yaxın standart hazırlanıb. İlin sonuna kimi bu standartların sayı 100-ə çatdırılacaq.